Hər vaxtınız xeyir, hörmətli həmvətənlər. Mən Hüseyin Vakif İsaoğlu, Müasir İnkişaf və Uyarım Mərkəzi İctimai Birliyinin sədri. İşgəncələrə qarşı Azərbaycan Komitəsinin orqanı olan Hüquq və Polis Jurnalının hüquqşünası millətimə və dövlətə müraciət etmək məcburiyyətindəyim. Ona görə Şükürəyyənin Poladov Famil Abbasoğlunu 1 dekabr 2004-cü ildə gecə saat 4-5 radələrində 15-20-yə yaxın maskalı, təpədən dırnağı da silahlı vandallar həyat qapısının üstündən aşaraq Kürəkəmin evinə baskın edib. Bu hadisəni qonşular da görüb. Onları hələ evlə gedin evinizə. Belə ki, ev qapısını döyüb, eviniz yanır deyərə qapını açdırıblar. Vəhşicəsinə evə doluşaraq silahın qundağı ilə Kürəkənimi vurub yerə yıxmış, əllərini qandallamışlar. Sonra təkidlə evdə kamera varmı və ya yoxmu onu bilmək istəmişlər. Tam əminliklə evdə kamera olmadığını bildikdən sonra heç bir axtarış aparmadan cibinə narkotik qoyub çıxararaq bu sənindir deyib, divanın baləcə baş altının altından isə güyə silah tapıblar. Bütün bunlar qızımın və 4 yaşlı, biri 10 yaş, biri 8 yaş, biri 4 yaş və biri 2 yaş olmaqla körpələrin gözləri qarşısında baş verib. Bir yazıq, mən onu belə hesab edirəm. Ayaq yoluna getmək istəyən 8 yaşlı nəvəmə silah tuşlayaraq, get yat, deyərək bağırmışdır. Uşaq gedib qorxusundan yerini batırmışdır. Qızımın dediyinə görə Kürəkənimlə ermənilərin bizim bağlarımızdan etdiklərindən də daha vəhşi rəftar ediblər. Sonra onu əli qandallı, vəhşicəsinə döyə-döyə götürüb aparmışlar. Polis Gəncə şəhər polis şöbəsində Əli Qandallı Kürəkənimi silahın qundağı ilə vurub yerə yıxıb, orada Rasim Qurbanov deyilən bir əməkdaşın, sonra deyəcəm bu Rasim Qurbanovun kimliyindən danışacağıq, diz çökdürüblər. Bu nə harınlıqdır? Millətin şərəfli oğulları şərəfsizlər önündə zor gücünə diz çökdürülür. Məsələnin tarixi 2013-2014-cü ilə gedir. Kürəkənimin yol polisi ilə bir mübahisəsindən ki, yəni deyir, mən qayda pozmamışam, o isə qayda pozduğunu bildirir. Yol polisi əməkdaşı Rasim Qurbanov zəng edir. Yol polisi əməkdaşı niyə Rasim Qurbanov zəng etsin? O vaxt Rasim Qurbanov Gəncə şəhərində Mütəşəkkil Cinayətlərə Qarşı Mübarizə İdarəsinin Gəncə şöbəsinin rəisi idi. Yol polisi banditizmin rəisinə zəng edir. Yəni bu nə deməkdir? Bu nədən xəbər verir? Bu ondan xəbər verir ki, Rasim Qurbanov Gəncədə ağalıq eləyir. Rasim Qurbanov Gəncədə öz başnalıq eləyir. Bundan sonra Rasim Qurbanov Kürəkənimi hədələyir, hədələməyə başlayır. Yəni, bunlar barədə Gəncədə söhbət gəzirdi. Belə oldu ki, mən 2014-cü il mart ayının 23-də Gəncə şəhərində oldum bir xeyir işlərlə qədər. Ayın 25-i səhər qapı döyüldü, bayrə çıxdım, 7-8 nəfər nəbarət polis formalı və mülkü geyimli adamlar məni famili soruşdular. Mən familin məşqə getdiyini dedim. Bundan sonra məni polisə dəvət edirlər. Polisdə, mən qısa danışmaq istəyirəm, polisdə Rasim Qurbanov məni təhqir etdi. Mən orada bildim ki, Rasim Qurbanov budur, dedilər. Ondan qabaq Müqabil Abdiyev, ondan sonra Oqtay Mərzanov. Bunlar birlikdə mənə hücum çəkdilər polis bölməsində. Və mən gördüm ki, əgər mənim Kürəkənim bura gəlsa, mənim Kürəkənimə nələr eləyərlər bunlar, bunu bir Allah bilir. Onun üçün mən dedim ki, mən Kürəkənimi qoymaram bura gəlsin. Bundan sonra şəhərdə belə bir söhbətlər eşidirdi ki, Kürəkənimin evindən silah tapılacaq, narkotik tapılacaq. Mən bu barədə 2014-cü ilin may ayında prezidentə və nazir Ramil Usubova məktub müraciət elədim. Bununla bağlı şəxsən Ramil Usubovun nəzarəti ilə məsələ araşdırıldı. O vaxt Daxili İşlər Nazirinin Daxili Tədqiqatlar İdarəsinin əməkdaşı Asif Qubadov, polkovnik leytenanı Asif Qubadov məsələ ilə məşğul idi. Məsələ şəxsən Rasim Musayevin, general Rasim Musayevin nəzarətində idi. Allah ona rəhmət eləsin, hazırda rəhmətə gedib. Ancaq Asif Qubadov bu gün işləyir, işləmir, hansı vəzifədədir, onu bilmirəm. Asif Qubadov məsələni araşdırdı, getdi. Rasim Qurbanov oradan mənə zəng etdi ki, sən telefonu selektorə qoyacam, sən denən ki, bu gələnlərin yanında mən səni təhqir etməmişəm. Mən bunu etdim onun üçün. Onun üçün mən bunu etdim.
Bundan sonra Rasim Qurbanov demək bir zəmin hazırlayır elə. Bütün cinayətlərində şübhə yanmağını çəkdirirdi. Zərər çəkmişə və yaxud da cinayət törədənə suallar verir, famil adı çəkdirir ki, famil nəsə bunun adını kəsməsini işləyir və buna nail ola bilmir. Çünki nə məhkəmə, nə istintaq, əgər bir işlə xəbər olmayan bir insana necə nə edəsə günahlandıra bilər. Bundan sonra, deməli, mən tam arxain oldum. Çünki niyə? Rasim Qurbanov 2014-cü ilin dekabr ayında mənə zəng etdi. Mənə zəng etdi ki, belə danışdı, oradan buradan gəlmirsən, sonra famili göndər mənim yanıma. Mən famili sənin yanına niyə göndərim? Famil görsənmir. Mən istəmirdim bu səs yazısını yayım. Hesab edirdim ki, Daxili İşlər Nazirliyi, çünki mən şərtlərində demişəm, hər yerə şey etmişik, mən də kürəkənim də. Bu məsələ maraqlanar, bu səs yazısına qulaq asarlar, istəyərlər, mənim sənədlərimi araşdırarlar, keçmiş şərtləri, ərzələri araşdırarlar. Lakin olmadı. Onun üçün mən bugün həmin səs yazısından bir hissəni səsləndirmək istəyirəm ki... Sənə başqa bir səbəb yoxdur. Allah sizə var eləsin. Allah sizə kömək olsun. Sən belə eləyək ki, famil ortaya çıxmır. Aha. Çıxmır da, sən də bilirsən, mən də bilirəm. Bəli. Niyə çıxmır ortaya? Yox, famil gibi cavab verir prokurorluqda. Yox, verir, gənə çıxmır ortaya. Yox, indi bu özündə çıxsın, neynəsin yaxşı? Belə deyək. Belə bir şey eləyək, sən familə denə mazən gələsin. Aha. Familə denə mən. Ondan bir söhbət eləyəcəm. Mənim bir söhbət var. Onu görüm, əd, elə bir buradan da maraqlanan bir şey yoxsa da mən rəisə elə belə bir söhbətdə bizim bir söhbətimiz olacaqdır. O söhbətimiz alınca mən rəisə sözümü deyərəm. Dedin ki, o. Ha, olar. Yəni siz bununla bağlı rəngələmsiniz də mən Allah'ın köməkliyində? Hə, familə deyilən deyil, Rasim mən deyilmə rəngələ, özlə bizə bağlı ayrı şey gələn ki, telefon nə bilim, nə yoxdur. Yəqin ki, biz bir neçə gün görüşdük, mənim xəstəyətimə xara çəkməli olur. Bəli, bəli, bəli. Mən filəmi kəsərəm, mən də başda yinəm, mən də başda onu özümə üstəm, nə bilərəm. Hə, mən biraz qorxdum. Bağlı rəngələ deyilə bilməz rəngələ, danışaram indi. Bu 65-66 da sizin nömrədir, başqa nömrədir yoxsa? Bir dənə mənim qapılar cavab verə bilməm. 90-90-dır deyədim ki. Hə, yox, dedi 90-90-dır var, o başqa nömrəymiş. 10-10-dur, mənim nömrəm, əsas nömrəm 10-10. Hə, çünki mən ad yazılmadı, onun üçün tanımadım. Sizin nömrə olsaydı, adınız yazılardı, mən bilərdim. Hə, niçə var, niçə. Mənə sözüm, qulluğun tapdı. Çox son, qulluq sahibi, Allah sizi var edəsin. Bu telefon danışığından sonra yəni mən anlaya bilmədim ki, bu nə istəyir, bu famili nə ilə görmək istəyir. Familiyla bunun nə məsələsi, nə haqqısa bu bir vətəndaş, bu bir o vaxt şöbə rəisi, bunun nə demək olduğunu mən anlaya bilmədim. Yəni, məsələ belə bundan ibarətdir. Bundan sonra, deməli, 1 dekabr 2017-ci il tarixdə Ümumiyyə evinə basqın edirlər. Yəni, bunu əvvəl dedim mən sizə. Baş Müstəqil Cinayətlər Mübarizə İdarəsinin əməkdaşları ilə Gəncə Şəhər Polis əməkdaşları 15-20-yə yaxın yəni bunlar belə çıxır ki, bu evə hücum ediblər ki, burada mütəşəkkil cinayətkar dəstəni zərərçiləşdirirlər. Deməli, mütəşəkkil cinayətkar dəstə kimdir? Ata, ana və 4 az yaşlı körpə. Sən demə 4 az yaşlı körpə mütəşəkkil cinayətkar dəstəymiş ki, bunun evinə belə basqın ediblər. Və sonra adını qoydular ki, bu dövlət tədbiridir. Əgər dövlət vətəndaşının evinə silah narkotik qoyub onu həbs edirsə, bərək Allah belə dövlətə. Var olsun belə dövlət. Təbii dırnaq işarəsi içərisində. Yox, əgər bu belə deyirsə, bu Rasim Qurbanovun uydurmalarıdırsa, oyunlarıdırsa, onda bu nə deməkdir? Bu nə harınlıqdır? Bu nə münasibətdir? Bu nə deməkdir? Bu dövlətə təhlükədir. Bu məmurlar, bu insanlar bu dövlətə təhlükədirlər. Heydər Əliyev deyirdi, bunlar kiçik padşahlardırlar. Bu kiçik padşahlar öz əməlləri ilə, öz işləri ilə hər şeyə ziyan vuraraq, hər bir işi görürlər, hər bir iş edirlər, rüşvətxorluq, korrupsiya. Yəni, mən adət orqanlara müraciət edirəm. Mən Zakir Qaralova müraciət edirəm, mən Mədət Quliyeva müraciət edirəm, mən Ramil Usubova müraciət edirəm. Bu məsələlərə məşğul olsunlar. Baş mütəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinin işgəncə maşınını durdursunlar. Bu haqsızlıqları durdursunlar.
4 ajansı körpə ağlayır, atam istəyirəm və hər gün mən onların gözləşinə dözə bilmirəm. Bunlar bu uşaqlarla mümkün deyil, bu uşaq körpələrlə mümkün deyil. Əgər mənim kürəkənimin, mən qarqış etmək sevmirəm, xoşlamıram, ancaq məcburam. Əgər mənim kürəkənimin evindən narkotik olubsa, mənim kürəkənimin cibindən narkotik olubsa, qoy o 4 az yaşlı balasından çəksin. Yox, əgər bu yalandırsa, əksidir, yalandır və 1000%, 100%-lərlə yalandır bu. Onda qoy bu işi gördürənlərin, bu narkotiki qoyduranların və qoyanlar nəvələrindən, balalarından çəksinlər. Mən istəməzdim belə qarqış eləyim. Mən istəməzdim belə danışım, belə söylüyüm. Şikayət eləmişik, şikayətimizə demək olar ki, Daxişlər Nazirliyi necə cavab verir? Daxişlər Nazirliyi, əməkdaş mənə zəng eləyir, məndən soruşur ki, sizə cavab verildi mi? Prokurorluğa şikayət eləmişik, prokurorluq iddiam haqqının üzünü köçürü göndərir bura. İhtiyam haqqında belədir ki, kürəkənim arası saxlanılıb, üzərinə bağış kesirilib, üzündən narkotik çıxandan sonra bunun evində axtarış aparılıb. Yalancı Allah lənət eləsin. Uca Allah hər şeyi bilir, yəni uca Allah hər şeyi görür. Bunu bir Allah bilir, bir o narkotik onun cibinə qoyan bilir və bir o bilir. Bu tamamilə bu ihtiyam aktıdır, bu ittiham nağılıdır. Belə ehtiyam olmur. Çünki evə baskın ediblər birbaşa evə. Mən 102 xidmətinə zəng eləmişəm həmin gecə. 102 xidmətinə zəng eləyib, 102 xidmətindən məlumat vermişəm ki, belədir. Bu necə olur yolda saxlanılır? Bu necə olur? Mən istəyirəm, hətta bu 102 xidmətinin də o zəng etməyəm, mən bir qoyum, qulaq asasınız ki, bəs... Mərkəzi İctimai Birliyinin sədri. Hüquq və polis jurnalının hüquqşünası. Mən səhər-səhər Gəncə şəhərində, mən başda yaşayıram, Gəncə şəhərində maskalılar demək, bir saat yarım bundan qabaq. Bir az həyəcanlı danışıram deyə danışıq, biraz yaxşı olmur, bağışlayın. Bir il yarımından qabaq, cənab nazirə. Cənab nazir şikayətimizə... Biraz öncə 102 məlumat vermişdim buna bağlı. Yox, mən indi, mən bir məlumat verməmişəm, misal, indi yığıram. Bəli, maskallar dedir, bizim gəncə şəhərində. Hə, maskallar giriblər kürəkənimin evinə. Bəli, kürəkənimin evinə maskallar giriblər, 4 dənə körpə balası var, avtomatik ediblər xanımın üstünə, yəni uşaqları qorxuzub ediblər. Hə, bu dəqiqə mən deyərəm yığarlar, deməli mən sənə... Yox, hə, buyurun, çünki mən cənab... Mən cənab nazirə, bununla bağlı bir dəfə nazirə işlərinin nazirə şikayətimə baxıb, hətta tədqiq qrubu getmişdi Gəncəyə, yoxluyublar ki, buna silah maşını, narkotik qoymaq istəyir. Yəni, bir şey, bu şeylər olmuşdu. Mən sizin cənabınlarım çıxım, yazılsın. Onları işləyirsin mənə? Bəli, bəli. Zəhmət olmasa, həm bir şəxsə deyil, əgər şikayəti varsa, özü 102 xidmətində gələsin. Şikayət barəsində ətraflı məlumat versin. Hə, buyurun. Yox, o vaxt mən razı qaldım, o vaxt baxdılar şikayətimə, cənab nazir özü var, cənab prezident verilmişdi, yəni baxdılar mən şikayətimə, o vaxt bu məsələni saxladı, nəsə getdilər, yoxlarında elədilər, bir problem olmadı. Yəni bu məsələ, hə. Yəni dedim, yazılsın ki, mən sonra bilim ki, mən xəbər vermişəm də, cənab nazir bilsin, cənab prezident də bilsin, yəni bunları bilsin də, çünki onlar məlumat alırlar. Görürsünüz, hörmətli həmvətənlər, mən hətta yüksək xidmətin xidmətinə müraciət eləmişəm. Bunlar artıq bir sənətdir, bunlar hamısı faktdır. Bu faktdır, ana biz bilməzlər, bu faktdan baxmamış olan şey deyil. Mən yenə təkrar deyirəm, mən müraciət eləyirəm hüquq mühafizə orqanlarına, qurumlara. Məsələni araşdırsınlar, məsələlə məşğul olsunlar. Bu dövlət təhlükədədir. Bu məmurlarla, bu insanlarla dövlət təhlükədədir. Eldar Mahmudovun əməllərini aşağı çıxandan sonra, yəni bu insanlarda bir ümid yarandı ki, yerinə başqa təyinat olacaq. Hətta MTN-a dəyişilib dövlət təhlükəsizlik xidməti qoyuldu.
Ancaq dövlət təhlükə xidməti bu gün dövlət təhlükədədir və bu xidmət mütləq və mütləq bunlarla məşğul olmalıdır. Mən cənab Mədəd Quliyevə müraciət edirəm. Mədəd müəllim, dövlət təhlükədədir, bunların qarşısı alınmalıdır, bu işgəncə maşınlarının durdurulmalıdır, vətəndaşlara edilənlərin qarşısı alınmalıdır. Bu dövlətə, bu vətənə nifrət yaradanların, vətəndaşlarda qarşı, insanlarda qarşı, nifrət yaradanların qarşısı alınmalıdır. Mən xahiş edirəm. Mən xahiş edirəm və bir hüquq müdafiəsi kimi mən tələb edirəm. Mən sizlərdən tələb edirəm hüquq müdafiəsi kimi. Mənim kürəkənim heç bir günah olmadan şərlə həbs edildiyi üçün azad edilsin. Araşdırın, baxın və bir tədbir görün. Heç bir tədbir görə bilmirlər. Niyə görə bilmirlər? Çünki haqsız olduğu üçün, ədalətsiz olduğu üçün nə həbs edə bilirlər, nə bir şey edə bilirlər, nə azad edirlər. Dörd balası hər gün gecə gündüz ağlayır. Bu bayram qabağı, bu bayram sevincidir mənim kürəkənimə, ailəsinə yaşadırsınız. Allah bunların hamısını görür. Uca Allah ədalətlidir, rəhimlidir, mərhəmətlidir. Bunların hamısını görür. Bu yalancı iddiamları görür, eşidir, bilir. İnşallah bunları edənlər mütləq və mütləq cəzalarına çatacaqlar. Uca Allah adildir və mən əminəm, özüm kimi, varlığım kimi əminəm ki, mütləq bunlar cəzalarına alacaqlar. Təşrar mürət edirəm, cənab Ramil Usubov, cənab Zakir Qaralov, cənab Mədəd Quliyev, bu işlə məşğul olun. Mən tələb edirəm və bununla sözümü bitirirəm. Hesab edirəm ki, bu mənim son çıxışım olacaq. Nəyə görə? Çünki məsələ ədalətlə həll olunacaq. Kürəkənim azad ediləcək. Kürəkənim bağlarına qovuşacaq və mənim daha çıxışım olmayacaq. Əgər olarsa, onda mən başqa şeylə edəcəm. Mərdi qova-qova namərd etməyin. Namərd isə bugün olan namərdlər kimi arxadan vururlar. Rasim Qurbanov biləyimi kəsərəm deyir. Amma bu, onun biləyini kəsmədi. Bu, əməli ilə onun biləyi kəsildi. Onun biləyi kəsildi. Çünki sən, mən kişiyəm deyirdin, mən biləyimi kəsirəm deyirdin. Nə oldu? Bu oyunlar, olmaz belə şeylər. Yığışdırılsın bunlar. Təşrə müraciət edirəm və təşrə tələb edirəm. Mənim tələbimə əməl edilsin.